Cənub qaz dəhlizinin genişlendirilmesi için Abşeron, Ümid ve Babək yatağları geniş potensiala malikdir. 3 yatağda ümumi qaz ehtiyatı 950 milyard kubmetrdir. Ümid yatağı artık bir müddətdir işlenmektedir. Sokar tarafından işlenir, Sokarın Ümid Babək əməliyyat şirketi tarafından işlenmektedir. Ümid yatağında artık bir platforma quraşdırılıb ve 3 quyu qazılıb. Ötən illərdə istismara verilən yüksək debitli quyu sayəsində bu yataqda hasilat sürətlə artmaqdadır. Ötən ildə yeni bir quyunun qazılmasına başlandı orada və yeni quyuların qazılması nəticəsində ümidin ümumi hasilatı 2,5 dəfə təxminən artırılmalıdır və daha sonra həm də ümiddə əlavə bir platformada quraşdırılmalıdır. Ümid 2 platformasının quraşdırılması ilə bağlı planlarımız var. Nəhayət, Babək yatağında da kəşfiyyat qazması və müvafiq olaraq hasilatın başlanması da planlaşdırılır. Abşeron yatağında isə artıq platforma quraşdırılmaqdadır. Yataqda işlər Fransanın Total şirkəti ilə birgə həyata keçirilir. Abşeron qaz kondensat yatağı həm də Total şirkətinin son illərdə ən böyük kəşfi sayılır. Total şirkəti ilə birlikdə bizim bu layihəmiz gələn il artıq ilk səmərələri gətirməlidir. Planımıza uyğun olaraq 2022-ci ildə ilk qazın əldə olunması planlaşdırılır. Bu qaz illik təxminən 1,5 milyard kubmetr civarında olmalıdır. Bu ilk qaz həcmlərinin məhz Azərbaycanın özünün artan qaz tələbatına yönləndirilməsi nəzərdə tutulur. Daha sonra isə işləmə növbəti mərhələsində Abşeronun hasilatının xeyli artırılması mümkündür. Yəni, əlavə olaraq illik 5 milyard kubmetr qazın da hasil edilməsi və bu qazın artıq ixraca yönləndirilməsi kimi bir imkan var qarşımızda. Beləliklə, bu yataqlar tam miqyasa işlənməyə daxil olduqdan sonra Azərbaycanın ixrac imkanları genişlənəcək.